Adem, Adem nə üçündür? Ayineyi dildə kədərdə qəm nə üçündür? Batdın yenə bəxtim kimi bilməm nə qaraya. Qurban sənə bu şivi matəm nə üçündür? Təcridi ləfafətlə səni İsa-i zamansan, İsa'ya nigarım, qəm-i Məryəm nə üçündür? Dünyaya gələn getmək üçündür, bu nə qəmdir? Bir fikir elə, bu xilqət-i aləm nə üçündür? Seyyid, əgər ol şəmə sənin yanmadı könlün, bəs pərdi çeşmində olan nəm nə üçündür?